Öyle da yukarıda da bir tane şelale tapdı. Bir tane eri ağacı, tut ağacı. Orada da deyorsan armud ağacıdır. Bura həyətdir. Orada şelaleler doludur bak. Güzel bir yer. Burada da böyle bir ev var. İki mərtəbə. Bilmirəm kimin evdir. Yamara çıxa biləcəyim. Dağın başıdır. Bunu bir səhv yerdən gəldi. Ot mən buydadır. Gözəl bir yerdədir həqiqətən. Allah baxdıqca adam getmək istəmir. Vay. Bu evi dağıdıqlar. Şəlaləyə baxır. Sağ tərəf şəlalələrdir. Buradan hər yerə baxsan dağlıqdır. Çox gözəl bir yerdədir bu ev. Dağılıb tökülür. İki mərtəbə gözəl bir evdir. Dağılıb tökülür. Gözəl bir ev. İki mərtəbə. Burada iki mərtəbə. Buradan da şəlalələr. Aşağıdan da həkəri sayaq. Dağıdıblar düşmənlər bu evi. Bu da evin içi. Ermənilər keçəndə uçurub dağıtıblar. Burası ev tam dağılmıyor. Güzel bir yerdir ona. Burada yaşayıblar. Burada ermənilər yaşayıblar həqiqətən. Çölə baxan da gözəlliyə bax. Qafının filti iki mərtəbə. Həqiqətən gözəl ev olub bura. Kim yaşıyorsa dağılıb tökülür. Hər yerindən baxsın evin böyür tərəfi. Buradan baxdan meşəlik. Dağılıb tökülür. Vay.